Life'da bu həftə. Birimiz hamımız üçün olmalıyıq. Üzüm kimi dost tapa bilmirəm. Pis adamlarla oturub durmuram. Onlar istirahat eləsinlər, mən burada işləyərəm evdə. Tarix oxumağı xoşlamıram, mən tarix yazmağı xoşlayıram. Yadımda deyil elə bir şey. Bizim xarakterimiz ola bilər ki, dəyişsin biraz. Bir iki nəfər bizə yazıb ki, mən səndən acığım gəlir. Yalan niyə deyim ki? Edərdim. Əlbəttə ki. Ha, əlbəttə. Eləyərdim. Amma nifrət elərdim çünki Mustafayevə. Heç kim artıq danışmasın. Yemək super alınacaq. Gödəli orada var da. Bu açmaq problemdir. Burada bu günləri süfrəmizdə əyləşən sənətçi dostlarının hamısı oruç tutanlardır. Əli də ki, bizim Əli də Ramazan birinci gündən oruçdur, bəli açmırdı, sizi gözləyirdi. Bugün iftarını açacaq.